İşğaldan azad olmuş ərazilərdə ağıllı şəhərlər, ağıllı kəndlər və yaşıl enerji zonalarının yaradılması həyata keçirilir və şirkətlər və təşkilatlar həm xarici, həm yerli investisiyalarının cəlb olunması prosesləri həyata keçirilir. Qarabağ və Şərqi Zəngəzur regionlarında COP29 ərəfəsində biz maraqlı tərəfləri karbon neytrallığı layihələri ilə bağlı onlarla əməkdaşlıq etməyə çalışacağıq da bu əməkdaşlıq daha da artırmağa çalışacağıq və azad olunmuş ərazilər boz zonaya çevrilmiş həmin ərazilər artıq yaşıl əraziyə çevriləcəklər və bu bizim əsas prioritetlərimizdəndir və biz hesab edirik ki, bizim qonşularımızın həm şərqdən, həm qərbdən bu təşəbbüslər qoşulması ilə bu yaşıl enerji layihələrimiz sayəsində biz Gürcüstanla Qaradənizin dibindən kabel çəkilişi layihəsi böyük bir layihədir. Qazaxıstan və Özbəkistanla üç tərəfli əməkdaşlıq qurmuşuq və qurmağa çalışırıq və bu işləri davam etdirməyə çalışırıq və biz bu kabel vasitəsilə yaşıl enerji ilə, istehsalı ilə onun paylanması və mübadiləsi istiqamətində sinerji yaratmağa çalışacağıq.